Salam, Real İntervü efirdədir. Azərbaycan Respublikası Prezidentinin 26 fevral 2021-ci il tarixdə keçirdiyi Beynəlxalq Mətbuat Konferansında qaldırılan məsələlər və Prezidentin verdiyi cavablar bütün dünyanın kütləvi informasiya vasitələrinin diqqətindədir və bir çox jurnalistlər xüsusilə sualı Azərbaycan ordusunun vətən müharibəsindəki 44 günlük böyük təcrübəsindən xüsusi diqqət yetirdilər və məhz Azərbaycan ordusunun bu təcrübəsi ilə də bağlı prezident faktiki olaraq təfərrüatlı bir mənzərə təqdim etdi jurnalistlərə. Və biz də elə məhz bu mətbuat konferansında qaldırılan məsələlərdən irəli gələn digər vacib amilləri müzakirə etmək üçün studiyamıza sabiq korpus komandiri ehtiyatda olan polkovnik Şair Amaldanovu dəvət eləmişik. Şair, mənim hər vaxtınız xeyir olsun. Salam. Deməli, Ukraynalı jurnalist bir sual verdi prezidentə və təxminən sual belə idi ki, Azərbaycan ordusunun 44 günlük müharibə dövründəki təcrübəsi faktiki olaraq bir nümunə idi. Yəni, söhbət təkcə Ukraynadan yox, əslində jurnalist bunu bütün əksər dünya ölkələri üçün deyirdi. Bax, o təcrübəni istərdik ki, bir daha bölüşək. Yəni, Azərbaycan ordusu dünyaya Ali Başkomandanın rəhbərliyi altında hansı yeni təcrübəni aşıladı ki, gələcəkdə bundan bəhrələnə bilsinlər? Ümumiyyətlə, əlbəttə, bütün dünya üçün, belə deyərək, hərbiçilər üçün bu çox maraqlıdır. Çünki müasir devrin 21-ci əsrin tələblərinə cavab verən müharibə getdi, qısaca bir zamanda. Və Ukrayna üçün xüsusilə də bu maraqlıdır, aydındır hansı məsələlərə və səbəblərə görə. Azərbaycan bu müharibəyə daim hazırlaşırdı və bu hazırlıq daha çox çöllərdə, poligonlarda, döyüş təlim mərkəzlərində, çöl təlim mərkəzlərində gedirdi. Siz bilirsiniz ki, hər il Azərbaycan, siz də məlumat verirdiniz, 10, 15, 20 min şəxsi heyətin cəlb etməklə 20 miqyaslı təlimlər keçirdi. 20 miqyaslı təlimlər keçirtməsi, deməli, o sadalanan demək olar ki, bütün heyət, xüsusi təyinatlar deyirik və s. onlar da orada özlərinə məxsus tapşırıqlar yerinə yetirirlər. Və Azərbaycan ordusu döyüş hazırlığı gedə-gedə öz potensialını artdı. Azərbaycan Silahlı Qüvvələrin Ali Başkomandanı, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev ordunu ən müasir silahla və texnika ilə təmin elədi. Və siz bilirsiniz ki, Cənab Prezident bizim Azərbaycan ordunu təmin edən silahlar ən yeni növ silahlar idi. Və mən sizə deyərdim ki, onların tədbiqi, onlara peşəkar heyət gərək idarə edəkdir. Və o idarə etməsi və o silahdan bacarığını göstərməsi məhz həmən iri miqyaslı təlimlərdə Azərbaycan ordusu öz maharətini orada çoxaldırdı və onun üçün çalışdı. Və əlbəttə bizim xüsusi təyinatlar və bu xüsusi təyinatlar deyəndə, mən xüsusi təyinatlar deyəndə Azərbaycan Müdafiə Nazirliyinə tabi olan xüsusi təyinatları ayırmıram o birilərdən. Çünki xüsusi təyinatlar həmişə hər hansı bir tapşırığı yerinə yetirmək hazır olan qüvvələr. Düzdür. Onların haqqında, peşəkarlığı haqqında, onların döyüş hazırlığı haqqında, onların ümumiyyətlə özləri haqqında həmişə məlumat məhdud olub. Ancaq biz qəhrəmanlarımızı bu müharibədə gördük. Və biz gördük ki, həm Müdafiə Nazirinin xüsusi təyinatları, həm digər qurumların xüsusi təyinatları bir yerdə əlaqələndirməni yüksək səviyyədə saxlayaraq, bir-birini tamamlayaraq, qarşıda olan hədəfləri ələ keçirdərək, düşməni məhv edərək o əraziləri işğalçılardan azad etməyə nail oldular qısaca bir zamanda. Və əlbəttə bu hamısı Müdafiə Nazirliyinin digər hərbi hissələrlə birgə fəaliyyətdə olan bir nətər deyərlər döyüşdür. Və orada hər kəs öz tapşırığı var. Təbii ki, xüsusi təyinatların tapşırığı yerinə yetirilməsi bu, ən, belə deyək, çətin və xüsusi tapşırıqlardır. Və biz o tapşırığı, belə deyək,
ən çox söylədiyimiz arazi məhz Şuşadır. Aha. Və prezident də qeyd elədi ki, yəni biz ora hamar yollarla gedib çıxmamışıq. Orada qayalar, ordunun keçdiyi o müəyyən bir xəritə var idi, hansı ki, çox çətinliklə biz onu əldə edə bildik. Bu əslində vacib bir məqamdır. Düzdür, bilirsiniz, mən sizə deyərdim ki, Şuşanın alınması və o təlimlər, demək olar ki, məşqlər, bəli, müharibədən öncə də gedirdi. Cənab Prezident Şuşa sözü, əgər görsəz, baxsız siz, hətta həmişə işqal olunmuş torpaqlar haqqında deyəndə Şuşanın adı xüsusilə çəkilirdi. Hələ bu müharibədən qat-qat əvvəl. Və mən deyərdim ki, Şuşa bir zəfər mayakı kimi biz ona baxırdıq. Və əlbəttə, Şuşa çox çətin, alınmaz qala bunu hələ belə demirlər. Ancaq ki, məhz düşmənin də müdafiəsi, müdafiə xarakterini nətər deyərlər, öyrənərək, dərindən onu nətər kəşf edərək, Azərbaycanın xüsusi təyinatları və siz bilirsiniz, bütün qərarları Cənab Prezident dediyi kimi ümumi sərkardarlıq eləyərək, Ali Başkomandan kimi bütün qərarları özü təsdiqləyirdi, özü verirdi. Və Şuşa qərarı da o cümlədən. Ancaq Şuşanın alınması məhz qalalardan, hardan ki onlar gözləmirdilər ümumiyyət. Çünki onlar bilmirdilər ki, Azərbaycan ordusu bu qədər, belə deyək, hazırlıqlı olar. Və ora xüsusi müəyyən bir, belə deyək, xüsusi avadanlıqdan istifadə edərək və xüsusi hazırlıq tələb eləyən dağlıq ərazisində alpinizmə aid olan hərəkətlərə belə yiyələnmək lazım idi. Ancaq bizim xüsusi təyinatçılar göstərdilər ki, onlar üçün alınmaz heç nə yoxdur. Və bugün ona görə xüsusi təyinatlar deyəndə biz o qələbənin demək olar ki, aparıcı qüvvə kimi onları qəbul eləyirik. Və mən sizə deyərdim ki, xüsusi təyinatlar məhz Müdafiə Nazirliyinin digər hərbi hissələrlə birgə nətər deyələr, fəaliyyət göstərərək, çünki xüsusi təyinatlar Şuşaya girdi və biz bilirik ki, Şuşaya girmək istəyən və onları oradan belə deyək, dala atmaq istəyən qüvvələr var idi düşmənin və onların qarşısını məhz Müdafiə Nazirinin digər hərbi hissələri həmən o xüsusi təyinatlara kömək olaraq onların qarşısını almaqda kömək elədi. Bu da həmin o təcrübənin əslində çox Əlbət, vacib bir hissəsidir. Ona görə də iri miqyaslı təlimlər keçir. O təlimlərdə hamısı iştirak eləyir. Başa düşürsünüz, bütün növlər iştirak eləyir və hər kəsin orada tapşırığı var. Məhz həmən o, təlimlərin nəticəsidir ki, biz artıq tapşırığı yerinə yetirəndə məhz mükəmməlliklə onun nəticəsi nəticələnirdi və biz tapşırığı yerinə yetirirdi qarşıda qoyulan və nəticədə əlbəttə qələbəni əldə etdik. Cənab Polkovnik, minalanmış ərazilərlə bağlı da prezident danışdı verilən suallara cavab olaraq və qeyd etdi ki, minalanmış ərazilərin coğrafiyasının böyük olması ona dəlalət eləyir ki, həqiqətən də bu geniş miqyaslı bir terror planlarıdır əslində Ermənistan tərəfindən. Və başqa bir maraqlı məqam isə Ermənistan tərəfinin həmin o minalanmış ərazilərin xəritəsini təqdim etməməsidir ki, bu da əhalinin, mülki əhalinin həmin ərazilərə qayıtması məsələsinə böyük əngəl törədir. Bu barədə biz nələri deyə bilərik? Yəni, o minalanmış ərazilərin xəritəsi təqdim olunmur. Bu halda biz nə etməliyik? Hansı addımlar atılmalıdır? Bilirsiniz, iş oradadır ki, bizim düşmənimiz məqlub olsa da hələ indiyə kimi sülh müqabiləsini imzalamayıb. Yəni, əgər sülh müqabiləni imzalamayıbsa, o düşmən kimi də qalır. Və təbii ki, düşməndən biz nə gözləyə bilərik? Hansı xəritələri gözləyə bilərik? Və bilmirik hələ. Bir sual var ki, xəritələri vermirlər. O, bir sual var ki, o xəritələr varmı onların özlərində? Çünki xəritələri... Olmaya da bilər yəni. Əlbəttə, tərtib eləyən peşəkar heyət olmalıdır. Onu o araziyə bağlanmalıdır. O mina sahələri dəqiq, o minalar harada yerləşir, onu göstərilməlidir o xəritələrdə. Onların peşəkarlığı buna çatırmı, çatmırmı? Sonra mən sizə deyim ki, ümumiyyətlə, konvensiyaya görə, beynəlxalq konvensiyaya görə,
1 Mart 1999-cu ildə qəbul edilmiş. Müharibədən sonra sülh müqaviləsi bağlanmalıdır və o sülh müqaviləsi nəticəsində kim o mina sahələri, yəni hər iki tərəf öz tərəfindən qorulan mina sahələri özləri təmizləməlidir. No, bu normal insanlar üçün, normal cəmiyyət üçün, normal qonşu üçün, normal düşmən üçün nətər deyələr gözlənilən addımdır. No, biz ermənilərdən onu görmürük axı. Və ona görə də təbii ki, onların marağı ondan ibarətdir ki, Azərbaycan ora gec bərpa eləsin oraları. Onlar maraqlıdır ki, Azərbaycanın nə qədər çox itki versə, o qədər də onların belə deyək, marağı ondadır. Başı, bu insanların xüsusiyyəti, demək olar ki, milli xüsusiyyəti bundadır. Biz indi bu saat bunları görürük. Təbii ki, Xocalını törədən, 30 il işqalda saxlayan və belə deyək, dəmir yumruqla qovulan düşmən, bugün də o düşmənçilik niyyətində də hələ revanşizmdən danışırlar. Bunlardan nəyidirsə gözləmək olmaz. O bir tərəfdən mən sizə deyim ki, mən məsələn onların o verən sənətlərə də o qədər də bel bağlamadım. Çünki onlar bilmirlər. Yəni yanlış tarixələr verə bilərlər. Qəsdən də verə bilərlər. Təbii, o bir tərəfdən o birinci Qarabağ savaşında da minalanıb orada ərazilər. Ora o daha çox yuxarı gedəndə dağlıq ərazidir. Sellər olub və s. ola bilsin ki, o minalar orada olan yerdə. Artıq sürüşüb, yerini dəyişib. Yəni, o ərazi biraz mürəkkəb ərazidir, belə baxsa. Ona görə də düşünürəm ki, mina sahələrin təmizlənməsi, cənab prezident dediyi kimi, yəni bütün indi bu saat imkanlardan istifadə edə bilirsiniz. Müdafiə Nazirliyində iki tabur, mühəndis istehkam taburu artıq Türkiyədən, o uzaq məsafədən idarə edən mina təmizləmə 20 ədəd texnika gəlib bura və digər avadanlıq gəlib və o işlər sürətlə gedir. Mən düşünürəm ki, bundan da biz nətər deyərlər, bu vəzifədən də bu işləri də tamamlaya biləcəyik. Və hərbi əsirlər məsələsi, məlum məsələdir ki, çox yaxın müddət bundan öncə Şuşa ətrafında və ermənilərin yaşadığı Xankəndi ətrafında terrorçu qruplaşmalar aşkarlandı. 60, təxminən 60-dan çox terrorçu tutuldu və bu Azərbaycanın həyata keçirdiyi əks terror əməliyyatlarının nəticəsi idi. Və Ermənistan bunu hərbi əsirlər əlaqələndirdi. Amma prezident də çox yaxşı vurguladı ki, 20 gündən artıq hərbi əsir olmaz. Ümumiyyətlə, bununla bağlı nələri qeyd edə bilərik? Yəni, orada faktiki olaraq mülki əhalinin, erməni əhalisinin tutaq ki, müəyyən təxribat törətməyə cəlb olunması Ermənistan tərəfindən. Bununla bağlı biz hansı tədbirləri görməliyik? Bilirsiniz, biz işqalçıları torpaqdan qovmuşuq. Biz ərazi bütövlüyünü bərpa etmişik. Biz dövlət sərhədi bərpa etdik Ermənistanla. Ancaq onları düşmənçilikdən azad eləyə bilmədik. Və təbii ki, bilirsiniz ki, müharibədən dərhal sonra 60-70 nəfərə kimi biz tərk silah elədik bizim müvafiq güc strukturları. Və onları artıq cinayətkardır. Onlar hərbi əsir deyil. Və bu yaxınlarda 5 nəfər yenə də bir təhvil verdik. Onları o cinayət tərkibində... Bu statusu artıq, hərbi əsir deyil. Bu cinayətdə nə qədər çox, yəni cavabdehlik iştirakı nə qədər çox olub, onunla bağlıydı. Və o 5 nəfər həmən o əli qana hələlik batmamış nətər deyərlər insanlar idi ki, hansı ki 5 nəfəri biz hərbi həsir kimi güyamış, ancaq hərbi əsiri yox, bu sadəcə Azərbaycanın humanist addımıdır. Sonra siz bilirsiniz, onların içində hətta Xocalıda əli qana bulaşmış və orada cinayətdə iştirak eləmiş bir hərbiçini də nətər deyərlər, əşkər elədilər orada. Manukyan idi məncə onun familiyası, soyadı. Ona görə də bizim müvafiq güc strukturları, bilirsiniz, komendaturaları yaranıb və s. İndi hər şeyi biz açıqlamırıq, ancaq bu sahədə çox ciddi deməli, işlər aparılır təhlükəsizliklə bağlı, həmən o qrupların tərk silah edilməsi ilə bağlı, onların izlənməsi ilə bağlı. Bilirsiniz, indi bu da hərbi siyasi vəziyyət Ermənistanda elədir ki, onlar heç özlərin Ermənistanda olan, daxildə olan proseslərə nəzarət eləyə bilmirlər. Yəni, prezident dedir ki, Ermənistan ordusu yoxdur. Bəli, Ermənistan ordusu yoxdur. Ancaq ki, müəyyən qüvvələr tərəfindən, nətər deyərlər, maliyyələşən, müəyyən diasporalar tərəfindən maliyyələşən, hətta ola bilsin ki, Ermənistandan xaricdə olan müəyyən bir qüvvələr tərəfindən maliyyələşən terrorçu qrupların ola bilsin ki, olması orada nətər deyərlər, bu istisna olunmur.
Və bilirik ki, onlar partizan hərəkətinə hazırlaşırdılar, çoxlu muzlu gətirmişdilər və s. İndi bu saat onların aqibəti heç kim bilmir. Bəli, biz ordunu buradan yox etmişik, ordunu dağıtmışıq. Dağıtmışıq, ancaq o muzlu hansısa banditlər, terrorçular və s. Onlar ola bilsin ki, hansısa şəkildə qalması istisna olmur. Ona görə də indi bu saat o ərazilər tam şəkildə nəzarət altında saxlanılır, həm pilotsuz uşaq aparatları ilə izlənilir və s. O biri tərəfdən orada elə bir ərazi var ki, hansı ki Rusiya sülhməramlı qüvvələri cavab verir. Əlbəttə, orada gedən proseslərə onlar cavab dedi və sülhün bərqərar edilməsində onların vəzifəsidir bundan əlaqədar. Ona görə də düşünürəm ki, Azərbaycanın güc strukturları, Azərbaycan ordusu o əraziləri nəzarətdə saxlayaraq o terrorçu qruplar varsa onları məhv edəcəklər ya da ki, təsir edəcəklər, nətər artıq eləyiblər. Necə ki, bunlar artıq bu proses getdi bizim gözümüzün qabağında müharibədən sonra. Bəli, ancaq ki, bu proses heç vaxtı dayanmıyor. O proses daimi gedir və daim onların nətər deyərlər, imkanlarını tam şəkildə məhdudlaşdıraraq onları məhv edəcəyik biz. Heç bir bunda da şübhə yoxdur. Yəni, bunlar sadəcə terrorçu qruplardır və banditlərdir. Şair Məhəm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və 44 günlük vətən müharibəsindən sonraki vəziyyəti və ümumiyyətlə Azərbaycan ordusunun bu zəngin təcrübəsini bir daha təfərrüatı ilə açıqladığınıza görə minnətdarıq. Sağ olun. Bəli, Azərbaycan ordusu 44 günlük vətən müharibəsində böyük bir təcrübə nümayiş etdirdi və dünya ölkələri bu təcrübəni mütəmadi şəkildə müharibədən sonra da izləyir və öyrənir. Studiyamızın qonağı isə Azərbaycanın sabiq korpus komandiri ehtiyatda olan polkovnik şair Ramaldanov idi. Salamat qalın.